Bildiyimiz kimi 2-4 dönem artık başlayıb ve dropshipperler bu dönemde sürekli çeşitli məhsullar yoxlamağa çalışırlar. Çünkü bu dönem dropshipping satıcılarının en çok gelir elde edildiği ve satışların en yükseğe çıktığı dönemdir. Ama xüsusilə də xarici ölkələrin məhsullar yoxlayan dropshipperler bəzən məhsul reklamları hazırlamaqda veya reklam videoları hazırlamaqda çətinlik çəkirlər. Tabii ki, dropshipping'e başlayan herkesin video editing keçmişi olmadığına göre videoları hazırlamaqda ve həmin video daxilinde insanları tutmaqda veya cəlb edici videolar hazırlamaqda çətinlik çəkirlər. Bu da bəzən bizim büdcənin boş yerə sərf olmasına və əslində satacaq məhsulu satmayaraq həmin məhsuldan uzaqlaşmağımıza səbəb olur. Elə isə bu videoda sizə həmin problemi kəsinliklə bir həll yolu gətirən saytdan bəhs edəcəm. Bəhs etdiyim sayt viral.com.ads.com-dur. Viral.com.ads ümumiyyətlə beynəlxalq dropshipperlər tərəfindən çox istifadə olunan bir saytdır və həmin saytın hazırladığı videolarla təxminən indiyənə kimi 30 milyondan çox satış olunub. Hətta bu o deməkdir ki, sizin önünüzə çıxan keyfiyyətli məhsul videolarının bir çoxunu Viral Ads tərəfindən hazırlayıblar. Ümumiyyətlə, sayta daxil olduqda bizi belə bir səhifə qarşılayır. Üst sırada təbii ki, Viral.com Ads-in bizə təşvik edildiyi xidmətlər mövcuddur. Aşağı hissədə ətraflı məlumat və bu hissədə də artıq Viral.com Ads-dən istifadə edən və keyfiyyətli videolar yaradan, üstəlik həmin videolarda satışlar edən dropshipperləri görməyimiz mümkündür. Burada onlar haqqında məlumat və həmin şəxslərin Viral.com Ads-ə verdiyi reviewları görə bilərik. Məsələn, burada aşağı indikdə burada Split Testing Ad Package var. Bu bir məhsulun bir neçə ad variantını, daha doğrusu 4 dənə ad variantını bizə təklif eləmiş olur və ümumilikdə bu paketin qiyməti 60 dollar olsa da VIP istifadəçilər üçün bunun qiyməti 15 dollar. Daha sonra Video Ad Package var. Bu bir videonun hazırlanması üçündür. Bunun da qiyməti VIP-lər üçün 10 dollar, VIP olmayanlar üçün 40 dollardır. Və TikTok Split Testing Package var. Bu da ki bir məhsul üçün 3 dənə ad variantı hazırlamağa imkan verir və bunun da qiyməti VIP-lər üçün 12 dollar. 50 cent, VIP olmayanlar üçün isə 50 dollardır. Və burada Image Split Testing Package var. Bu da 5 dənə şəkli bir variantda birləşdirir. Bunun da VIP üçün qiyməti 12 dollar 50 cent, VIP olmayanlar üçün isə 50 dollardır. Bu da artıq şəkillərin hazırlanmasıdır. Yəni bu sayt daxilində siz həm şəkil üçün, həm də video üçün reklamlar hazırlaya bilərsiniz. Üstəlik Snapchat üçün də split reklamlar mövcuddur. Təbii ki, onda qiyməti aşağıda yerləşdirilib. Daha sonra Ad Package yenidən eyni variantlara qayıtmış oluruq. Yuxarı hissədə biz qeyd elədiyim kimi servisləri görəcəkdik. Burada video ads var, yəni video reklamlar. Burada package-lar var, example-lar var. Məsəl üçün, example-lardan birinə baxa bilərik. Məsələn, burada Facebook ad paketinin bəzi videolarını görmüş ola biləcəyik. Aşağı indikdə burada şəkil reklamları var. Burada gördüyünüz kimi peşəkar şəkildə qrafik dizayn xidmətləri görüblər. Biraz daha yuxarı qalxdıqda burada da videoları görə bilirik. Məsələn, belə bir marka üçün video hazırlayıblar. İndi isə o videoya baxaq. Daha sonra belə videolara baxa bilərik. Bunlar qeyd etdiyim kimi Facebook üçün reklamlardır. Göründüyü kimi bir reklam videosuna nələr tələb olunursa hər biri var. Üstəlik üstündə voice-over var, yəni səs yazma var. Bəzi animasiyalar var, videolar var, B-roll videolar var. Demək olar ki, hər şey var. Yəni biz reklam hazırlayanda ümumilikdə nələrə diqqət edirsə onun hamısını burada görə bilərik. İndi isə gəlin digər xidmətlərə baxaq. Məsələn, burada Image Ads deyilən bir xidmət var ki, bu da artıq bizə şəkilli reklamlar çıxmaq üçün bəzi xidmətlər vermiş olur. Məsələn, burada examples desək, çox güman ki, hazırladıqları şəkillərdən görmüş olacağıq. Məsələn, birinci style, ikinci style. Bu çox satılan məhsuldur, bunu çoxunuz bilirsiniz yəqin ki. Belə məhsul var, bu da təbii ki çox satılan məhsuldur. Hətta buradan məhsul araşdırması deyilmək olar. Burada isə UGC deyilən User Generated videolar var. Həmin videolar çox geniş yayılır. Xüsusilə də reklamlarda biz çalışırıq ki, onlardan istifadə edək. Çünki birbaşa alıcı tərəfindən çəkilmiş video kimi görünür. Ona görə də insanlar həmin videolara daha çox maraq göstərirlər. Elə isə baxaq, burada da example-lara baxaq. Məsələn, hər hansı bir UGC TikTok ad example-ına baxaq. Məsələn, belə bir məhsulun reklamını çəkiblər UGC tərəfindən. Gördüyünüz kimi burada mühitdə axtaracağınız və yaxud istəyəcəyiniz bütün növdə reklam videoları və reklam kreativləri tapmaq mümkündür.
Amma belə bir məsələ var ki, bu videoları hazırlamaq normalda 40 dollar və yaxud 60 dollar olur. Amma VIP üyə olsanız, yəni VIP abunəliyə qoşulsanız, həm videoların qiyməti təxminən yarı-yarıdan da çox düşmüş olur. Məsələn, burada gördüyümüz kimi biz əgər VIP olsaydıq, burada 10 dollar olacaqdı bu videonu hazırlamaq. Amma VIP olmadığımıza görə biz 30 dollar əlavə, yəni 40 dollar ödəməli oluruq. Elə isə VIP olmaq üçün buradan VIP hissəsinə, Join VIP hissəsinə daxil oluruq və bizə aylıq 50 dollar bir təklif vermiş olur. Yəni aylıq 50 dolların qarşılığında biz bütün paketlərə 75% endirim qazanırıq. 30% bütün UGC videolara, yəni User Generated videolara endirim qazanırıq. Həftə sonları belə çatdırılma mümkündür. Email support var. 24 saat ərzində videonuzu çatdırırlar və 24 saat ərzində revision qəbul edirlər. Və VLConvig Discord qrupuna qoşulurlar ki, təbii ki, orada da siz müxtəlif məlumatlar öyrənə və yaxud bu xidmətdən istifadə edən insanlarla görüşə bilərsiniz, hətta beynəlxalq dropshipperlərlə danışa bilərsiniz. Üstəlik, weekly group church calls olur, yəni həftəlik insanlar sizlə əlaqə saxlayıb, sizin mağazanız haqqında, videoların effekti haqqında, reklamların keyfiyyəti haqqında danışırlar. Burada da həmin VIP xidməti istifadə edən şəxslər haqqında biraz məlumat verəcəyik. I recently started an e-commerce business and I'm selling products online. I wanted to advertise the products on social media, but I didn't have any experience creating ads. So I tried a few services online to help me create social media ads for my products, and the conversion rates that I was getting from the ads created by viral e-com ads were better than the other services that I tried. Göründüyü kimi burada məsələ əslində conversion-dir. Yəni həmin videolar bizə nə qədər conversion gətirəcək, nə qədər müştəri gətirəcək, ən əsası nə qədər satış gətirmiş olacaq. Ona görə də Viral.com Ads burada böyük bir keçmişə və böyük bir dəstəyə sahib olduğuna görə ümumilikdə minlərlə dropshipperlər çalışdığına və bayaq qeyd etdiyim kimi 30 milyondan çox satış yaratdığına görə artıq onların özünə məxsus bir strategiyası var və həmin strategiyaya uyğun videolarınızı və yaxud kreativlərinizi hazırlayıb verirlər. Elə isə açıqlamada və şərhlərdə verəcəyim link vasitəsilə Viral.com Ads-ın xidmətlərindən daha ucuza yararlana bilərsiniz. Üstəlik bir neçə dropshipper dostunuzla birləşib VIP servis almağınızı məsləhət etdi, çünki dediyim kimi digər xidmətlərlə VIP xidmətlər arasında xeyli fərqlər var. Hələ isə bu videoda bu qədər, digər videolarda görüşmək ümidi ilə sağlıqla qalın.